Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Türkiyədə saxlanılan Azərbaycanlı xeyirxah iş adamı Mübariz Məlsimov barəsində həbs qərarı çıxarıldı. Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Məlsimov və onun menedjeri Nuray Nurcihan Pekər ötən axşam İstanbul Ədalət Sarayı Məhkəməsinə aparılıb. Məhkəmə qərarı ilə Mübariz Məlsimov barəsində həbs qəti imkan tədbiri seçilib. İş adamının menedjeri Nuray Nurcihan Pekər isə sərbəst buraxılıb. Xatırladaq ki, Mübariz Məlsimov martın 15-də İstanbul Prokurorluğu tərəfindən FETÖ ilə bağlı araşdırma çərçivəsində saxlanılıb. Həmin gün iş adamına məxsus evlərdə axtarış aparılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda mart ayının 19-undan etibarən Bakı-Sumqayıt şəhərlərinə və Abşeron rayonuna girişin məhdudlaşdırılacağı bildirilib. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə bütün səviyyələrdə hərəkətin məhdudlaşdırılması və sosial təcridin gücləndirilməsi tədbirləri davam etdirilir. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda bu məqsədlə martın 19-u gecə saat 12-dən etibarən xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Respublikanın şəhər və rayonlarında qeydiyyat olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonunun buraxılması martın 29-una dək dayandırıldığı bildirilib. Belə ki, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda qeydiyyatda olan sərnişin daşıma nəqliyyat vasitələrinin ölkənin başqa şəhər və rayonlarından Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonuna sərnişin daşımaları qadağan olunub. Yalnız Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunda qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı şəhərinə sərbəst giriş çıxışına icazə verilir. Sumqayıt və Abşeron istisna olmaqla ölkənin bütün şəhər və rayonlarında qatar vasitəsilə də Bakı-Sumqayıt şəhərləri və Abşeron rayonuna sərnişin daşınması dayandırılır. Ölkə ərazisindəki havalimanlarından Bakıya sərnişin daşınmasına da fasilə veriləcəyi bildirilib. Ticarət əlaqələrinin saxlanması, ərzaq və başqa gündəlik tələbat mallarına ehtiyac təmin etmək məqsədi ilə bütün nəqliyyat vasitələri ilə yük daşımalarının sərbəst olduğu açıqlanıb. Qeyd edək ki, xüsusi buraxılış rejimi qaydalarını pozan şəxslər haqqında isə hüquqi məsuliyyət tədbirləri tətbiq olunacağı bildirilib. Azərbaycanda karantin rejimlərini pozanlar azadlıqdan məhrum ediləcək. Bugün Milli Məclisin plenar iclasında müzakirəyə çıxarılan cinayət məcəlləsinə dəyişiklik edilməsi barədə qanun layihəsində əksini tapıb. Belə ki, nəzərdə tutulmuş qanun layihəsində epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması, xəstəliklərin yayılmasına səbəb olduqda və ya xəstəliklərin yayılması üçün real təhlükə yaratdıqda 2500 manatdan 5000 manata dək cərimə, yaxud 3 il müddətində azadlıqdan məhrum etmə cəzası tətbiq olunacağı bildirilib. Qeyd edək ki, layihə Milli Məclisin bugünkü iclasında səs verməyə çıxarılaraq qəbul edilib. Azərbaycan Respublikasında 3 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan həmin şəxslər özlərini normal hiss etdiklərini bildirib, səhhətləri isə stabil qiymətləndirilir. Nazirlər Kabinetinin yanında operativ qərargahdan verilən məlumatda, hazırda xüsusi rejimli xəstəxanalarda həkim nəzarəti altında olan bütün aktiv koronavirus xəstələrinin müalicəsi ilə bağlı müvafiq tədbirlərin davam etdirildiyi qeyd edilib. Qərargah koronavirus infeksiyasının qlobal pandemiya elan olunduğunu və virusun geniş yayılması sürətini nəzərə alaraq vətəndaşları Ümumdünya Səhiyyə Təşkilatı və Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə riayət etməyə çağırıb. Koronavirus səbəbilə Azərbaycanda daha bir imtahan təxirə salındı. Azərbaycan Respublikası Nazirlər Kabinetinin koronavirus təhlükəsi ilə əlaqədar dövlət qurumlarına göndərilən 16 mart 2020-ci il tarixli məktubunda
Martın 18-dən etibarən dövlət qulluğuna qəbul olmaq üçün namizədlərlə təyin olunmuş müsahibələr, o cümlədən 12 aprel inzibati icraçı vəzifələr üzrə dövlət qulluğuna qəbul imtihanının təxirə salındığı bildirilib. Dövlət İmtihan Mərkəzindən verilən açıqlamada müsahibələrin və imtihanın keçirilmə vaxtı barədə əlavə məlumat veriləcəyi bildirilib. 5, 12, 19 aprel tarixlərinə aid buraxılış imtihanları təxirə salındığına görə əvvəlki illərin məzunları üçün aprelin 26-sında keçirilməli olan imtihan da digər bir tarixdə keçiriləcəyi qeyd edilib. Bundan əlavə Nazirlər Kabinetinin müvafiq məktubuna əsasən Dövlət İmtihan Mərkəzində 2020-ci il martın 17-sindən etibarən vətəndaşların qəbulunun dayandırıldığı bildirilib. Qeyd edək ki, vətəndaşların müraciətləri 1653 çağrı mərkəzi vasitəsilə cavablandırılacaq. Türkiyədə həbs olunan Azərbaycanlı iş adamı Mübariz Mənsimovun əleyhinə ifadə verən şəxslər məlum olub. Bugün səhər saatlarında keçirilən məhkəmədə 2 nəfər Mübariz Mənsimovun əleyhinə ifadə verib. Belə ki, Mənsimovun sahib olduğu Palmali Şirkətlər qrupunda etdiyi oğurluğa görə işdən qovulan Alaeddin Aykaç və Fatih Bərbər iş adamının əleyhinə ifadə verib. Mənsimovun əleyhinə ifadə verən şəxslər barəsində Türkiyənin Hürriyyət qəzetinin 2016-cı ildə yaydığı məlumatda bildirilib ki, Azərbaycanlı iş adamı Mübariz Mənsimov hüquqi yollarla başvurduqdan sonra şirkəti Palmaliyə aid olan 4 gəmisini geri ala bilib. Belə ki, Maltada qeydiyyatda olan gəmilər haqqında cinayət işi açılan Alaeddin Aykaç tərəfindən mənimsənilsə də, məhkəmə bunu qanunsuzluq kimi dəyərləndirib və onların sahibinə qaytarılması barədə hökm çıxarıb. Qəzetin yazarı Dinçər Gökçənin araşdırmasına görə Azərbaycanlı iş adamının sahib olduğu şirkətdə yüksək vəzifə tutan Alaeddin Aykaç və digər məsul şəxs Fatih Bərbər haqqında Türkiyə, Malta və Londonda 5 ayrı-ayrı iddialarla məhkəməyə müraciət olunub. Yeni başlanan proseslərdən birində Alaeddin Aykaçın artıq uduzduğu bildirilib. Söhbət adı çəkilən 4 gəmidən gedir. Bundan əlavə yazda məhkəmə proseslərindən daha birinə yer verilib. İddiaya görə Alaeddin Aykaç bütün bu məbləğləri vaxtilə çalışdığı şirkətdən, Palmali'dən oğurladığı, gizli yaratdığı şirkətin hesabına köçürüb. Həmçinin Türkiyə Futbol Federasiyasında vəzifə daşıyan Alaeddin Aykaçın Serbiya vətəndaşlığına keçdiyi üçün vəzifəsinə son veriləcəyi qeyd olunub. Alaeddin Aykaç və Fatih Bərbərin Mübariz Mənsimova vurduğu maddi ziyanın məhkəmə yolları ilə geri ödəniləcəyi vurgulanıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.